Hələ Sovet hakimiyyəti illərində Quba rayonunda kənd təsərrüfatının inkişaf etdirilməsi üçün bağ sahələrinin suvarılması məqsədilə yeraltı boru xətləri çəkilmişdi. Azərbaycanın post-neft dövrünə qədəm qoymasına və kənd təsərrüfatının inkişaf etdirilməsinin ölkəmiz üçün prioritet məsələ olmağına baxmayaraq, bəzi dırnaqarası işbazlar günün günorta vaxtı sahibkarlara məxsus təsərrüfat sahəsi olan həmin bağlarda yeraltı dəmir və saxsı su boru xətlərini yeri qazaraq çıxarıb aparırlar. Quba rayonunun Vladimirovka və Ağbir kəndlərində sahibkarlara məxsus bağlarda alma ağaclarının arasında yerin altına bastırılmış və suvarmada çox vacib əhəmiyyəti olan həmin dəmir və azbest turbaları naməlum şəxslər tərəfindən çıxarılır. Kənd sakinləri tərəfindən həmin şəxslər saxlanılıb. Bu barədə aidiyyəti qurumlara və polis idarəsinə məlumat verilib. Əraziyə çağırılan polis əməkdaşları tərəfindən su turbalarını çıxardan traktorlar və boruların aparılması üçün əraziyə gətirilmiş olan yük avtomobillərinin sürücü polis idarəsinə aparılıb və araşdırma aparılır. Böyütmüşük ki, bu qanxır bu balalarımız üçün bir parça çörəyi olsun da. Onlar gəlib qazıb ağac yıxılır deyindən torpağı da tökürlər dibinə. O ağacı da, o ağacı bütün. Bildirdik ki, boruları qazıb çıxararkən dərin arxlar yaranır ki, bunların da nəticəsində ağacların kökləri qırılır və zədələnir. Həmin ağaclar yıxılır. Bir neçə gündən sonra bu ağacların quruması qaçılmazdır. Bizə düşən pay torpaqda olan qidran torbaları onları çıxarıb kimsə bilmir, kimin tərəfindən çıxarılırsa. Çıxarılıb, bağımızı da bərbad günə qoyub. Də belə gördüyümüz kimi viran gündədir. İndi kəndçi qalacaq hələ belə də, bağlar yanıb gedəcək, necə olacaq? Soyut vaxtı qurulan turbalardır, soyut hökuməti vaxtı atılıb çəkilib turbalar. Cəmatı xalqı əmlakıdır. Gəlib dağıtırlar, heç cəmatdan da razılığını almırlar. Sakinlərin dediyinə görə, günün günorta vaxtı bir neçə traktorla bağlardan qazıyıb turbaları aparırlar. Aidiyyəti qurumlar isə heç nədən xəbəri yoxmuş kimi davranır. Dəfələrlə icra hakimiyyətinə, polisə şikayət ediblər. İndi əhali yığılıb onların qabağına çıxmasaydı, onları yenə də heç kəs dayandırmayacaqdı.